Arif bəy, faktiki olarak 2 ilə yaxındır ki, ölkə pandemiya şəraitindədir və ölkə əhalisinin sosial-iqtisadi durumdan danışmağa ehtiyacı yoxdur, hər şey ortadadır, hansı vəziyyətdə vətəndaşın yaşadığı bəlli dər kəsə. Bu pandemiya bitmək bilmir, uzanır. Hakimiyyətin burada siyasi maraqları ola bilərmi? Bu ümumi bir bəladır və təkcə Azərbaycanda yox, bütün dünyada bu istiqamətdə problemlər yaşanır. Təəssüf ki, Azərbaycanda pandemiyadan da xalqın hüquqlarının məhdudlaşdırılması üçün istifadə olunur. Məsələn, elə Bakı şəhərində Avropa futbol yarışları keçirilib, bu yaxınlarda da başqa bir oyun olacaq. Orada 30-35 min tamaşaçı iştirak edir. Ancaq deyək ki, adicə bir tədbirlərin keçirilməsinə, 10 nəfərin, 15 nəfərin bir yerə toplaşmasına icazə verilmir. Buna mənəçilik törətdir. Bundan başqa pandemiya dövründə təəssüf ki, Azərbaycan hakimiyyəti dünyada tədbiq olunan bir çox məhdudiyyətləri tədbiq etsə də, cəmiyyətin qayğısına qalmadı, yəni kompensasiyalar verilmədi. Pandemiyadan yalnız əhalinin yoxsul təbəqəsi, yəni o 190 manat müavinəti alan şəxslər ziyan çəkməmişdi ki, pandemiyadan bütün Azərbaycan xalqı ziyan çəkmişdi və hər kəsə ziyan dəymişdi. Xüsusilə orta biznes, xırda biznes tamamilə sıradan çıxmışdı. Ancaq bir çox Avropa ölkələrindən, Qərb ölkələrindən fərqli olaraq Azərbaycan hakimiyyəti bu təbəqəyə eyni zamanda Azərbaycanın təxminən maddi ehtiyacları olan 90%-ə qədər əhalisinə hər hansı bir yardım göstərmədi. Xarici ölkələrə çıxışla bağlı ciddi problemlər var. İndi məlum olur ki, Azərbaycanda istifadə olunan Sinovac vaksininin sənədi ilə dünya ölkələrinin bir çoxuna getmək mümkün deyil. Yəni, Azərbaycan hakimiyyəti əvvəlcədən bunları nəzərə almalı idi və ona görə Azərbaycan vətəndaşlarının təhlükəsizliyini təhlükəsiz olaraq bütün başqa ölkələrə gedib gəlmək, turist kimi, iş adamı kimi, biznes əlaqələri, ticarət əlaqələri naminə bu ölkələrə getmək imkanları barədə əvvəlcədən düşünülməli idi, təəssüf ki, düşünülmüyüb. Qadağalar bugün də davam etməkdədir, bugün də xüsusilə toplaşma azadlığı məhdudlaşdırılıbdır. Hətta toyların keçirilməsinə, bəzi yas mərasimlərində müəyyən sayda adamların iştirak etməsinə, icazə verilməsinə baxmayaraq, hansısa bir aksiyaların keçirilməsi, müəyyən etiraz tədbirlərinin keçirilməsi, deyək ki, hakimiyyətin nəzarəti altında olmayan hansısa tədbirlərin keçirilməsi üçün bugün də qadağalar qüvvəsində qalmaqdadır. Arif bəy, bununla bağlı Azərbaycan müxalifətin, konkret olaraq Müsavat Partiyasını soruşaq. Təkrar paketi varmı hökumətə və hökumət bu paketləri qəbul edirmi, bir irəliləyiş varmı? Biz pandemiyanın başlandığı ilk dövrdən rəsmi olaraq Müsavat Partiyası adına təkliflər paketini həm hakimiyyətə ünvanlamışıq, eyni zamanda ictimailəşdirmişik. Sonra pandemiya dövründə onlayn formatda keçirdiyimiz Müsavat Partiyasının məclisində bu istiqamətdə müəyyən təkliflər qəbul etdik və eyni zamanda prosesin gedişində yaranmış situasiyaya uyğun zaman-zaman da öz təkliflərimizi veririk. Bu təkliflərin bəziləri qəbul olunub, ancaq konkret olaraq əhaliyə maddi dəstək verilməsi, hər bir vətəndaşa hansısa kompensasiyaların ödənilməsi, kompensasiyaların həcminin 190 manat yox daha çox olması ilə əlaqədar verdiyimiz təkliflər, eyni zamanda azadlıqlarla bağlı verdiyimiz təkliflər təəssüf ki, Azərbaycan hakimiyyəti tərəfindən qəbul olunmuyub. Əslində, hakimiyyət buna çalışmayıb, yəni cəmiyyətin vəziyyətdən çıxmasına, bu ağır çətin vəziyyətdə Azərbaycan vətəndaşlarının hansısa şəkildə dolanışığına şərait yaratmaq barədə düşünmüyüb. Əksinə, imkan daxilində az bir hissəyə yardım etmək barədə düşünüb. Son dövrlərdə bilirsiniz, pandemiyanın xeyli yüksək olduğu dövrdə karantin ləğv olundu. Təbii ki, azadlıqların açılması, gediş-gəliş imkanlarının verilməsinə biz müsbət yanaşırıq. Ancaq karantin heç də hakimiyyət tərəfindən buna görə ləğv olunmamışdır. Karantin ona görə ləğv olundu ki, yalnız karantin olan şəhərlərin əhalisindən bir hissəsinə, az bir qisminə 190 manat kompensasiya ödənilirdi. Bu kompensasiya da ödənilməməyə başladı. Elə karantinin elan olunmasının özündə hakimiyyətin bu siyasətini çox aydın şəkildə görmək olar. Məsələn, Azərbaycanın Balakən rayonunda karantin elan olunmuşdu, Qax rayonunda karantin elan olunmuşdu, ancaq Zaqatala rayonunda karantin elan olunmamışdı. Əgər Qaxda karantin varsa, Balakəndə karantin varsa, Gürcüstan və Rusiya ilə də sərhədlər bağlıdırsa, avtomatik bu Zaqatalanın da karantin vəziyyətində olması, bu rayondan heç kəsin çıxmasına imkanın olmaması deməkdir. Ancaq Zaqatalada ona görə karantin elan olunmamışdı ki, əgər Zaqatalada karantin elan olunsa, Zaqatala əhalisinə də 190 manat, o az bir qismə ki 190 manat verirdilər, həmin vəsaitləri vermək lazım idi. Yəni, Azərbaycan xalqına nəsə verməmək lazım olanda, Azərbaycan hakimiyyəti çox təşəbbüskardır, çox
belə deyək, yenilikçidir, yeni bir ideyalar, formalar axtarır, tapır və bu yolla əhaliyə veriləcək vəsaitlərin daha az olmasına çalışır. Halbuki normal hökumətlərin vəzifəsi əksinə, əhalinin dolanışığı üçün, əhalinin daha yaxşı yaşaması üçün, əhalinin bu ağır vəziyyətdən çıxması üçün imkanlar açmaq barədə düşünməlidir. Təəssüf ki, Azərbaycan hakimiyyəti əksini düşünür. Arif Bey, pandemiya səbəbindən ölkədə siyasi partilərin müəyyən qədər əyani formada fəaliyyət göstərə bilmədi. Onlayn qurultaylarını və yaxud görüşlərini keçirdilər və siz də qeyd etdiniz ki, siyasi proseslərə təsir etdi karantin rejimi, pandemiya. Bu prosesin, yəni bu böhranın aradan qalxması üçün Azərbaycan siyasətinə nə qədər möhlət lazım olacaq, nə qədər vaxt lazım olacaq? Mənə elə gəlir ki, artıq vəziyyət dəyişməlidir. Çünki əgər 150 nəfərdən ibarət toylara icazə verilirsə qapalı məkanlarda, artıq açıq hava tədbirlərinə olan, deyək ki, 50 nəfərlik piketlərə, bir neçə 1000 nəfərlik kütləvi aksiyalara qadağa qoymağın heç bir anlamı yoxdur. Elə əslində karantin dövründə də, pandemiya dövründə də hakimiyyətin maraqlarına uyğun olan məsələlər ortalıqda olarkən heç bir məhdudiyyətlər qoyulmurdu, bu tədbirlər keçirilirdi. Mən elə futbol yarışını nümunə göstərdim. Yəni, mən Bakıda futbol yarışının keçirilməsinin əleyhinə deyiləm. Yəni, bu müsbət aldı və ora 35 min adam yığışıbsa və orada hansısa bir qaydalara əməl olunaraq pandemiyanın yayılmasına o şərait yaratmayıbsa, bu müsbət aldı. Ancaq əgər sən bir şəhərdə 35 min nəfərdən ibarət olan bir tədbir keçirirsənsə, 35 nəfərin sonra da bir yerə yığışmasına imkan vermirsənsə, burada məntiqanı. Karantin dövründə, eyni zamanda komendant saati dövründə, xatırlayırsınız mı 10 noyabr razılaşması imzalandıqdan sonra gecə saat 4-də, 5-də Azərbaycan televiziya kanalları canlı yayımda küçə yürüşlərinin təşkil edilməsi işinə girişdilər. Orada Azərbaycan-Türkiyə bayraqları ilə yanaşı, Rusiya bayraqları ilə də həmin gecə keçirilən və televiziyalarda canlı olaraq gecə saat 4-də göstərilən aksiyaları xatırlayırsınız mı? Yadınızı. Yəni bu ayın 10-da baş verib. Noyabr ayının 10-unda və işte təsadüfi deyil ki, noyabrın sonunda, dekabrın əvvəllərində Azərbaycanda pandemiyanın pik dövrü oldu. Ən çox yoluxan da həmin dövrdə oldu, ən çox bu bəladan, pandemiyadan vəfat edən də noyabrın sonlarına, dekabrın əvvəllərinə düşdü. Yəni, o təsadüfi deyildi. Həmin o yürüşlər ki, təşkil olunurdu, orada heç bir məsafə qorunmurdu, heç kəsdən ki, maska tələb etmirdilər və həmin dövrdə o pandemiya yüksək vüsət aldı. Bununla belə elə ondan sonraki dövrdə biz şəhidlərimizin məzarlarını ziyarət etmək üçün rayonlara getdik və rayonlarda, qəbristanlıqlarda açıq havada 10-15 nəfərin iştirakı ilə məsafə saxlamaqla ziyarət etdik və yalnız şəkil çəkdirərkən üzərimizdə olan tibbi maskaları çıxartdı. Bizi cərimə elədilər, evlərimizə polis gəldi, bizə böyük bir baskılar oldu. Yəni, ödəmişsiniz o cərimələri, Arif? Mən ödəməmişəm və ödəməyəcəyimi bildirmişəm və əgər bu məsələ əlaqədar müəyyən gərginlik yaranarsa, mən məhkəməyə müraciət etmək niyyətindəyəm. Yəni, söhbət o cərimənin ödənilməsindən, ödənməməsindən, yəni söhbət cərimənin məbləğindən və s.dən getmir. Yəni, o cərimələri ödəmək də mümkündür. Söhbət Azərbaycan hakimiyyətinin məsələyə siyasi yanaşmasından gedir. Noyabrın ayının 10-unda komendant saati şəraitində gecə saat 4-də sən insanları küçəyə çıxarırsan ki, bu 10 noyabrda bağlanmış əslində Azərbaycanın mənafələrinə zidd olan sazişin güya Azərbaycanın böyük uğuru qələbəsi kimi ictimai diqqətə yeridəsən, ictimai şuura yeridəsən. Ancaq şəhidlərin məzarlarını ziyarət edən müxalifətçilərin evinə polis göndərəsən, onları təqib edəsən. Yəni, bu nümunələri göstərməklə mən Azərbaycan hakimiyyətinin bu məsələdən də siyasi məqsədlər üçün istifadə etdiyini və bu məsələdən də vətəndaşların hüquqlarını tapdalamaq, vətəndaşları sıxışdırmaq, müxalifətə qarşı mübarizə metodlarından biri kimi istifadə etmək istəyini sübut etməyə, təsdiq etməyə çalışıram. Arif Bey, yekunda bir şablon sual soruşmaq istəyirəm. Azərbaycan vətəndaşı bəs bu hakimiyyətin, bu rejimin idarəçiliyə hara gedir? Yəni, bütün dünyanın təcrübəsi göstərir ki, hətta ən böyük qələbələr də, ən böyük ərazilər də, belə deyək, ən qüdrətli silahlar da dövlətin, cəmiyyətin inkişafına səbəb olmur. Elə dünyanın altıda bir ərazilərinə Rusiya nəzarət edir, ancaq Rusiya xalqı yaşayış səviyyəsinə görə dünyanın 60-cı ölkəsi də deyil. Cənubi Koreyada elə şirkətlər var ki, o şirkətlərin büdcəsi Rusiyanın dövlət büdcəsindən çoxdur. Və yaxud da müharibədə qalib gəlmək, elə SSRİ 2-ci dünya müharibəsində qalib gəlmişdi, Almaniya məğlub olmuşdu. Ancaq Almaniyanın inkişaf səviyyəsinə baxın, Rusiyanın inkişaf səviyyəsinə baxın. Yəni bu onu göstərir ki, demokratik inkişaf, bərabər imkanlar şəraitinin yaradılması, azad iqtisadiyyat, liberal bazar münasibətlərinin, demokratik seçkilərin alternativi yoxdur. Ona görə biz ardıcıl olaraq Azərbaycanda demokratik seçkilərin keçirilməsi, Azərbaycanda hüquqi dövlətin yaranması, demokratik cəmiyyətin
qurulması uğrunda mübarizə aparırıq ki, cəmiyyətin xilası da, dövlətin xilası da məhz bundadır.